Cənab Nazır, xoş gördük. 2021-ci ili rəhbərlik etdiyiniz təhsil sektoru üçün necə dəyərləndirərdiniz? Bu ötən il hansı əlamətdar hadisələrlə, müəyyən məqamlarla yadda qaldı? İlk növbədə təşəkkür edirəm. 2020-ci il Azərbaycan təhsil tarixi üçün çox vacib əlamətdar illərdən kimi tarixə düşəcək. Azərbaycanın 44 günlük vətən müharibəsində qazandığı qələbədən sonra ilk il idi ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa etdikdən sonra tədris ili başladı və bu mənada bu çox milyonlu belə deyək, təhsil ictimaiyyəti üçün çox əlamətdar bir tarixi hadisədir. Eyni zamanda hər il olduğu kimi bu ildə də bir çox tədris müəssisələri istifadəyə verildi, bərpa və təmir işlərindən sonra bəziləri yenidən tikildi. 88 yeni məktəb istifadəyə verilib və son illər ərzində artıq Azərbaycanda təmir edilib, tədrisə yararlı vəziyyətə gətirilmiş məktəblərin sayı 3500-dən artıqdır. O cümlədən bu tədris ili özünün belə deyək, mahiyyətinə görə həmin bir qədər fərqli bir formatda idi, yəni il vəf tədris ili. O mənada ki, ilin əvvəlində biz elə də pandemiyanın ən ağır günləri idi. Yəni, il başlayanda Azərbaycan məktəbləri bağlı idi və distant təhsil üzərində bütün təhsil müəssisələri distant təhsil təşkil edilmişdi. Daha sonra isə il ərzində bir neçə dəfə bilirsiniz ki, qapanmalar, açılmalar oldu. Amma inandığım bundan ibarətdir ki, bu proses uyğun bir şəkildə idarə olundu bizim operativ qərargah və həmin qərargahda təmsil olunan qurumların səyi nəticəsində. Azərbaycan müəllimləri vaksinasiyada çox aktiv şəkildə iştirak etdilər və nəhayət ki, biz sentyabr ayından başlayaraq bu ilin sonuna qədər ən azı Azərbaycanda davamlı ənənəvi təhsili bərpa edə bildik və milyonlarla uşaq təhsilə qayıtdı. Eyni zamanda bu il Azərbaycan təhsilində möhtərəm cənab prezident tərəfindən imzalanmış bir sıra tarixi sənədlər və tarixi qərarlarla da yadda qalacaq. Belə ki, məhz bu il ilk dəfə Azərbaycan tarixində təhsil tələbə kreditləri ilə bağlı cənab prezidentin müvafiq sərəncamı oldu və bundan sonra artıq biz tələbə kreditlərini verməyə başlamışıq. Bu, Azərbaycan tarixində bir ilkdir və inanıram ki, bu təhsil kreditləri Azərbaycanda təhsilin daha da əl çatan olması və daha çox insana əhatə etməsi ilə nəticələnəcək. Eyni zamanda cənab prezidentin digər tarixi qərarı ilə yenidən xaricdə təhsil proqramı ilə bağlı təhsil naziri və aidiyyatı qurumlara tapşırıq verildi ki, müvafiq qaydada xaricdə təhsil proqramı yenidən növbəti ildən yəqin ki, artıq Azərbaycanlı gənclər yenidən dünyanın ən nüfuzlu proqramlarında oxumaq imkanı əldə edəcək. Mən özüm də Azərbaycan dövlət başçısının təşəbbüsü ilə imzalanmış və həyata keçirilmiş dövlət proqramından məzun olduğuma görə o proqramın minlərlə Azərbaycan gəncinin həyatında, o cümlədən hər birimizin həyatında necə müsbət təsirləri olacağına inanıram. İlin sonunda Azərbaycan müəllimləri və Azərbaycanın təhsil işçiləri üçün başqa bir sevindirici xəbər əmək haqqı artımı ilə bağlı oldu. Bu da düşünürəm ki, bizim ümumi olaraq təhsil sistemimizdə növbəti ilə çox xoş bir əhval-ruhiyyə ilə başlamağa imkan verir. Və nəhayət, bir neçə gündən əvvəl təhsil islahatlarının növbəti mərhələsi olaraq məktəbə qədər təhsil müəssisələrinin və regional təhsil idarələrinin yaranması ilə bağlı cənab prezidentin imzaladığı sənədlər Azərbaycan təhsilinin idarə edilməsində həm səmərəliliyin artırılması, həm də vahid dövlət siyasətinin tətbiqi baxımından olduqca vacib bir dəyişikliklərin olacağına inanıram. Yəni, bu mənada mən indi bütün, belə deyək, yüz minlərlə insana əhatə edən müxtəlif layihələr haqqında da danışa bilərəm ki, çox qısa olaraq ilk dəfə Azərbaycanda sistem festivalı keçirildi. Azərbaycanlı şagirdlər beynəlxalq olimpiadalarda onlayn və üzbəüz iştirak edərək 55 medal qazandılar. Eyni zamanda
190 bin artıq şagirdi əhatə edən rəqəmsal bacarıqlar layihəsi biraz da genişləndi. Ölkə ərazisində 10-dan artıq sistem mərkəz istifadəyə verildi. Eyni zamanda biz bu il yalnız icma əsaslı məktəbə qədər layihə çərçivəsində 15 bindən artıq 3-5 yaşlı uşağı məktəbə qədər təhsilə cəlb elədik ki, bu layihənin yəni dövlətə başa gəlməsi bir maya dəyəri baxımından təxminən 10 dəfə ənənəvi modeldən ucuzdu və çox səmərəli bir yolla 10 minlərlə uşağı təhsilə cəlb edə bildik. Peşə təhsili sayəsində maksimal sayda insan peşə təhsili müəssisələrinə qəbul olunub. O cümlədən həm ali təhsilin bakalavr və magistr pillələri üzrə də qəbul imtahanlarının nəticəsində bu il maksimum sayda tələbə insan tələb adını qazanıb. Eyni zamanda tələbələrdən danışmış şey yenə də ilin sonunda cənab prezidentin müvafiq imzaladığı sənəd əsasında, sevdiyi sənəncəm əsasında tələbələrin və magistrların stipendiyaları da artırılmışdır. Yəni, ümumilikdə 2021-ci ili Azərbaycan təhsili üçün nə qədər çağırışlı olsa da pandemiya dövrüyə üstə düşməsinə baxmayaraq, uğurlu bir il olaraq qiymətləndirirəm. Sadaladığım bütün bu sənədlər və bundan başqa da bir xeyli sayda dəyişikliklər yəqin ki, növbəti illərdə bizim təhsilimizdə əsaslı dəyişikliklərin yaranmasına imkan verəcək. Cənab Nazir, 2022-ci ildə təhsil sistemini hansı yeni çağırışlar gözləyir və ümumiyyətlə yeni ildən hansı planların reallaşdırılmasını nəzərdə tutursunuz? Yəqin ki, 2021-ci ildə qəbul olmuş qərarların, verilmiş tapışıqların icrası 2022-ci ilin ən vacib prioritetləri olacaq. Çünki ilin sonu olaraq həm regional idarələrin, həm məktəbə qədər təhsil müəssisələrinin, təhsil nazirliyinin səlahiyyətinə verilməsi bu çox ciddi bir transformasiya tələb edən bir prosesdir. Və düşünürəm ki, təhsil nazirliyinin fəaliyyətinin əsas hissəsi məhz bu iki qərarın icrası ilə bağlı olacaq. Bir tərəfdən biz məktəbə qədər təhsil müəssisələrində istər uşaqların qəbulu, istər müəllimlərin işə qəbulu, istər şəffaflığın yaradılması, istər keyfiyyətin artırılması ilə bağlı bir sıra tədbirləri keçirməliyik və çalışmalıyıq ki, bunu ən qısa zamanda edək. Regional idarələr və məktəb idarə etməsi ilə bağlı da əsasən vətəndaş müraciətlərinin vaxtında və düzgün cavablandırılması, ümumiyyətlə vətəndaşlarla ünsiyyətin başqa bir müstəviyə keçirilməsi, daha çox ictimai rəy və daha çox ictimai iştirakçılıq nəticəsində məktəbin keyfiyyətinin yaxşılaşdırılması istiqamətində irəliyə doğru addımlar atmalıyıq. Başqa bir məsələ, əvvəl də qeyd etdim, xaricdə təhsil proqramı artıq bu ilin 2021-ci də qəbul olundu, amma 2022-ci ildən icra olunmalıdır. Eyni zamanda çalışmalıyıq ki, ali təhsil müəssisələrimizin əsasən tədqiqatların, elmi tədqiqatların sayının artırılmasında irəliyə doğru addım ataq. O cümlədən bilirsiniz ki, Azərbaycan ali təhsil müəssisələri ikili diplom proqramlarını dövlət başçısının imzaladığı dövlət proqramı çərçivəsində müvafiq ikili diplom proqramları həyata keçirilir. Onların keyfiyyətinin və əhatəliyinin artırılması kimi işlər əsas prioritetlərimiz olacaq və təbii ki, həm hər bir ildə olduğu kimi başladığımız layihələri uğurla davam etdirmək və valideyn və vətəndaş məmnuniyyətinin qaldırılması, artırılması, məktəblərdə təhsilin keyfiyyətinin artırılmasına yönəlik tədbirlər, müəllimlərimizin işə qəbulu və ən istedadlı, bacarıqlı müəllimlərin işə qəbulu prosesində yeniliklərin atılması, o cümlədən sertifikasiya prosesinin tətbiqi, bunlar hamısı 2022-ci ilin planlarına daxildir. Cənab Nazir, sonda sizə müsahibə üçün vaxt ayırdığınıza görə şirkətimiz adından təşəkkürümüzü bildiririk. Həm sizə, həm bütün təhsil işçilərinə növbəti yeni ildə uğurlar arzulayırıq. Təşəkkür edirəm.